Sabah müəllimlər günüdür. Əlimizdən tutub öyrədən, ən xoş xatirələrlə yaddaşımızda qalan ikinci valideyn dediyimiz müəllimlərin. Təəssüf ki, bu ali adı ucuzlaşdıranlar var. Sabahki günə xüsusi hazırlaşanlar da bunları edənlər. Maraqlıdır ki, müəllimlərə hədiyə yox, birbaşa nəqd pul verənlər özləri həmişə bu vəziyyətdə narazılıq edirlər. Nazirlik də etməyin deyir. Hər iki tərəf narazıdırsa, kimdir günahkar? Konvertdə vermək lazımdır. Ən aşağı 20 manat olsun da, ondan aşağı bu dəqiqə 20 manata heç özünə düşür ki, mağazada ondan da aşağı bir abırçılıq olmasın. 20 manat sinif rəhbərinə verilməli, 5 manat da əlavə fənn müəllimlərinə. Bu səs yazısına fokuslanıb, hansı məktəbə, hansı sinifə aid olduğunu axtarmaq vacib deyil. Çünki belə səs yazıları nə birdir, nə iki. Müxtəlif məktəblər, müxtəlif valideyn qrupları. Söhbətin mövzusu isə eyni. Müəllimlərə pul yığmaq. Hazırlıq görürsünüz bəs müəllimlər günü? Yəni pul yığılıb. Bütün valideynlər verib pulu? Bəli, bəli. Veribdir. Neçə nəfərdir məsələn sinifdə? 30. Hədiyə alacaqlar yoxsa? Pula daha çox üstünlük verirlər. 10 yığan var, 20 yığan var, 30 yığan var. Mən özüm müdürəyə 50 manat vermişəm. Nə salmısınız müəllimənə? Hələ pul yığırıq. Nə qədər yığırsınız? Hamdan 22 manat. Bə. Niyə elə? 20 manatını hədiyyəyə, 2 manatını da gülə. Pul verərlər, özü nə istəyər alar. Bütün valideynlər yığırdı. Yığdığınız pula nə aldı? Bir çiçək, bir əsəb. Hər il olduğu kimi bu ildə Elm və Təhsil Nazirliyi valideynlərə çağırış etdi. Onlardan pul və ya hədiyyə tələb edildiyi halda Nazirliyin 146 qaynar xəttinə müraciət etmələri xahiş olunur. Edəcəklərmi? Böyük ehtimal ki, yox. Hər halda vəziyyətin nəzarətdə saxlanıldığı deyilir. Müəllim nüfuzuna xələl gətirən hər hansı bir neqativ hala qarşı biz etiraz eləyirik, ona qarşı mübarizə aparırıq. Hər hansı bir neqativ haldan bağlı müraciət olunursa, o anonimdirsə, təbii ki, bu da yoxlanır. Amma anonim olmayan məsələlərlə bağlı birbaşa addımlar atılır və orada ciddi tədbirlər görülür. Bu cür xəbərdarlıqlar həll edilir. Müəllimlər günü, yeni il, qadınlar bayramı, Novruz, vidalaşma, halallıq pulu və s. və ilaxır. Bir tərəfdə başqalarından geri qalmaq istəməyən valideyn, digər tərəfdə valideynin təklifinə yox deməyən məktəb. Tələb müstəliyir, təklif müqalib gəlir deyə bilmərik. Bilinən odur ki, təhsilin bazar günləri var. Həftənin bazarından daha yüngül, dərs günündən daha ağır. Lamiyə Xəqani qızı, Xəyyam Kərimli, Nəriman Hüseynzadə. Hayır bir haber.